Kiçik bir ölkə olan Kipr banklarındakı böhran Rusiya boyu ciddi narahatlıqlara səbəb olub. Rusiyalılar illərdir Aralıq Dənizi adası Kiprin inşaat şirkətlərinə investisiya yatırır. Son 10 ildə 40 minə qədər Rusiyalı Kiprə köçüb ki, hal-hazırda onlar ölkədəki əhalinin 5%-ni təşkil edir. Lakin insanları Moskvanın şaxtasından bu adaya günəş yox, buradakı aşağı vergilər, bürokrasiyanın azlığı və Avrozonanın təhlükəsizliyi cəlb edib. Hal-hazırda Moskvanın maliyyə mərkəzindəki şüşəli göydələnlərin yarı boş qaldığı vaxt, Rusiyalıların Kipr banklarında 32 milyard dolları yatır. Bu kiçik ölkəyə xaricdən axan investisiya iqtisadiyyatının 75 dəfə böyük olduğu Rusiyadan daha çoxdur. New York Universiteti Beynəlxalq Əlaqələr Şöbəsinin professoru Mark Galeotti Rusiyanın yatırdığı pulları araşdırır. Ora istər cinayət məsuliyyətindən, istərsə də vergilərdən yayınan Rusiyalıların yuvasına çevrilib. Ora həm də Rus oliqarxların sevimli məkanıdır. Kipr həddən artıq varlı Rusiyalıların vergilərini minimuma endirmək üçün qızıl fürsət idi. Kiprin kriminallar üçün Cənnət statusu International Herald Tribune qəzetinin karikaturasında o öz əksini tapır. Galeotti bununla bərabər Kipr banklarının orta sinif Rusiyalıları da cəlb etdiyini deyir. Kipr günəş şüaları ilə yanaşı maliyyə təhlükəsizliyi vəd edir. Bütün bunlar hamısı Kiprin bank böhranı ilə qəfil sona çatdı. Yeni qaydalara əsasən bankda 130 mindən artıq pulu olan 40% vergi ödəyəcək. Bu xəbər Rusiyalıların etirazına səbəb oldu. Moskvanın Ivans daşınmaz əmlak şirkətinin icraçı direktoru Maksim Makeyev Rusiyalıların vergini düşmən əməli kimi gördüklərini deyir. İnsanlar bunu şəxsi məsələ kimi qəbul edir. Bu məsələdə inam tamamilə itdi. Çünki onların yatırdıqları məbləğin 40%-i əllərindən alındı. Makeyev Rusiyalıların valyuta üzərində nəzarətin uzun illər olacağına inandıqlarını və oliqarxların pullarını geriyə almağa çalışdıqlarını deyir. Bir saatdan bir Kiprə uçan təyyarələr Rus biznesmenləri ilə doludur. Onlar müxtəlif yollarla necə olursa olsun pullarını çıxarmağa çalışırlar. Makeyev Rusiyalıların daha Kiprdə ev almayacaqlarını və adada evlərin də qiymətlərinin düşəcəyini bildirir. Kiprə inam tamamilə itdi. Bundan sonra heç kəs bu banklara pul yatırmayacaq. Kipr bundan sonra yalnız Rus turistlərinə istirahət məkanı ola bilər. Rus investorlarına yox. Vaşinqtondan Nərminə Cavabqızı, Amerikanın səsi.